Tərtərdə doğuşdan sonra həyatını itirən Röya Allahverdiyevanın yaxınları danışıb, onlar qadının həkimlərin səhlənkarlığının ucbatından öldüyünü iddia ediblər. Bizi 5 saat aldatdılar ki, indi çıxacaq. Sonra 102-yə zəng etdim ki, mənə kömək edin. Həkim briqadası göndərdilər. Heç bir xəstəliyi olmayıb balamın, həmişə həkim nəzarətində olub. Bu uşaqda ilk övladı idi deyə atası bildirib. Qaynatası isə bildirib ki, gəlinin doğuşdan sonra vəziyyəti normal olsa da, sonradan onda qanaxma baş verib. Gəlinlə də telefonla əlaqə saxlayıblar. Deyib ki, yaxşıyam. Ancaq sonra oğlum eşidib ki, qanaxma var, dayandıra bilmirlər. Birinci dedilər ki, ananın da, uşağın da vəziyyəti yaxşıdır. Vaxt keçdikcə bizi danışdırmadılar. Eşitdik ki, qanaxma var, dayandıra bilmirlər. Tibb bacısı gəlib mənə dedi ki, get ciyər kabab al gətir, qanaxma gedir, qız yeməlidir. Bu nə qədər düzgündür? Qan vurulmalıdır, yoxsa ciyər yeməlidir deyə mərhumun yaxını sözlərini əlavə edib.